Mən Yevlax rayon Qaramətli kənd sakini Həsənov Rəşad Oktayoğlu Yevlax rayon Qaramətli kəndinin körpələr yerində gözəsli işlədim. Bir il 6 ay bundan qabaq körpələr evinin müdürü dəyişdi. Enlari xanım icra hikmətinin malını Enlari xanım iclas etdi və iclasda mənə deyir ki, sən işindən azadsın. Mən də heç bir nöqsanım olmadan məni işdən azad etdi. Mən dəfələrlə müraciət etdim. Mənim heç bir sözümə, heç bir işimə baxan olmadı. Və mən bir də onlara müraciət etdim ki, mənim iki uşağım var. Heç biri də işləmirəm. Oradan 102 manat maaş alırdım. Mən niyə işdən azad etsən? Dəfələrlə mənə dedi ki, dəfələrlə mən xəbər etdi ki, yox sən işindən azan, sən işə gəlmirsən. Mən gecə gözəsiydim, gecə ismini gedirdim. Baxsada da ki, görülən işlərin, ağasların əkilməsini, suyun çəkilməsini özüm öz əllərimlə etmişdim. Bütün tədbirlərdə olurdum, şəhərdə, məzillərdə olurdum, hamısında olurdum. Gəncə şəhərinə də aparırdılar. 3 il Gəncə şəhərində aparıb mənim iməsələrdə ağac əkdirib işlədirdilər. Elnarə xanım mənə dəfələrlə dedi ki, yox sən işindən azadsan. Zavxoz Nərminə xanımı mənim üzümə qoydu ki, sən işə gəlmirsən. Nərminə xanım da qoca müəllimin yaxın adamlarından biri idi. Ona görə onun əlini məni hədələdilər və üzümə qoydular. Və Mesistra Esmirə xanım da onu da üzümə qoydu. O da təzə Körpələr evi müdürünün qohumu idi. Üzümə qoydular, axtıyadılar, məni işdən azad edirdilər və mənə nalayaq sözlər işlətdi ki, dur çıxsan işindən azadsan, sən bir də körpələr evi gəlməyəsən. Dəqələrlə mən icra hikmətinə, icra hikmətinə mavələrinə müraciət etdim ki, mənim bir iki uşağım var, körpə uşağım var. İndi xahiş edirəm sizdən, ki, cənab prezidentimizdən, Mehriban xanımdan xahiş edirəm ki, mənim heç bir nöqsanım olmadan işimdən azad etdiyi üçün mənə köməkliyinizi göstərsiniz. Köhnə başçı Qoca Səmədovada müraciət eləmişəm dəfələrlə. Heç bir nəticə olmayıb. İndi icra hikmətinin başçısı dəyişib. Ora ərizə yazıb vermişəm, qəbula yazmışam. Heç bir tərəfdən mənə köməklik göstərmir. Xahiş edirəm cənab prezident. Mənim bu şikayətimə baxasınız və mənə bir işimə qaytarasınız. Dəfələrlə heç bir nəticə olmayıb. İndi icra hikmətinin başçısı dəyişib, ora ərizə yazıb vermişəm, qəbula yazmışam, heç bir tərəfdən mənə köməklik göstərmir. Xahiş edirəm cənab prezident, mənim bu şikayətimə baxasınız və mənə bir işimə qaytarasınız.